ev üçün çox çalışdım. Ev alacağım. Sonra birdən dedim ki, bura baxın, mənə yaradan var. Gücü çatır, bəli. Ruzu onun əlindədir, bəli. Mənə qarşı rəhəmlidir, bəli. Bunları fikirləşdim, dedim, onda ev mənim problemim deyil ki, onun problemidir. O məni təmin eləməlidir. Ev almaq ümumiyyətlə mənim problemim deyil. Deyib, bunu düşünən kimi bir adam gəldi ki, ruhanidir onu danışan. Bir adam gəldi ki, mən sənin üçün filan yerdə torpaq almışam, ev. Sən demə, Allah istəyir fikrim düzəlsin. Demirəm, oturaq bekar deyək ki, Allah versin. Qətimən ki, bu cür şuursuz söz demərəm sizə. Bunu demirəm. Sən dur, ged işdə, çalış. Amma nə üçün çalış? Deyən ki, mən nəticə üçün çalışmıram. Mən işə gedirəm, çünki məni yaradanın xoşu gəlir işləyən adamla. Mən iş vasitəsilə ona yaxınlaşmaq istəyirəm. Ona yaxınlaşmaq üçün işə gedirəm. Nəticə nə olar? Olsun. Sən ged işini gör, sonra nəticədə ruzu onsuz da gələcək də. Bu niyyət eləyəndə ruzu gəlmir.